Salam hörmətli izləyicilər, biz hal-hazırda Abşeron rayonu Xırdalan şəhərindəyik. Yol kənarında biz əməkdə yəngil təhlükəsiz qaydalarına rəyət edilmədən işçini ölüm təhlükəsi anında işlədən sahibkarı görürük burada. İşçiləri nə üçün belə işlədirlər, həyatlarını təhlükəyə atırlar, ayaq altına tamam şəkildə heç bir işçi yerindəsində də təhsis olunmadan bu cür şəkildə. Hətta tərəkəndə satışı həyata keçirənin də həyatı üçün burada təhlükə mənbəyidir. Burada iş rəhbəri, sahibkar kimdir qardaş? Sizsiz? Siz deyilsiniz? Aydınlaşdırırlar. Yaxınlaşaq tikinti obyektinin. Cənub Mebel sarayına bitişik. Salam, hər vaxt xeyir. Sizsiz də burada? Burada. Salam, hər vaxt xeyir olsun. İşiniz avamda olsun. O işçilərin həyatı niyə təhlükəli vəziyyətdə çalışdırırsınız? İşçi briqadasının üstündə. Onların. Yəni buranın deyil. Yox, yox. Ora aiddir. Orada Amid var, ora aiddir. Amid müəllim. Bəli, bəli. Rica edir, gəlsin, fikir bildirsin. Siz oradaydınız da indicə. Siz orada deyildiniz. Nə lazımdır ki? O işçilər niyə orada işləyirlər? Əmək müqaviləsi bağlanıbmı orada? 198-ci maddənin tələbləri pozulur. Eyni zamanda da 162-ci. Özlərinə yaxınlaşır. Özlərinə kimə? Fəhlələrdir. Üzərində məsul şəxs kimdir? Amid kimdir? Onlardan yaxınlaşır. Yaxşı. Hörmətli izləyicilər, bizə Cənub Mebelin, ona bitişik bax həmin obyektin məhsul işçilərindən heç bir fikir bildirən olmadı. Çoxsaylı işçilər çalışdırılır burada. İndi görək, həmin işçilərinin mövcud əmək qanunvericinin tələbinə uyğun olaraq əmək kontraktı bağlanıbdırmı? Yaxınlaşaq işçi briqadasının rəhbərliyinə. Salam, hər vaxtınız xeyir olsun. Burada iş rəhbəri kimdir? Amid kimdir? Amid. Nə lazım? Sizsiz Amid. Bəli, mənim. Amid müəllim, niyə ayaq altını qeyri-düzgün şəkildə natamam quraşdırmışsınız, kəmər verməmişsiniz işçiyə, dəbilqə verməmişsiniz? Bu isə inzibati məsuliyyət yaradır. 198-ci maddənin tələbinə uyğun olaraq 500 manatdan 1000 manata cərimədir. Əmək müqaviləsi ilə də bağlamışsınız? Bir gözlə görək, bir deyək, mikrofon zadı uzatsan, bir gəl, bir sözün deyək sonra da, nə olubdur? Bağlamamışsınız. Necə? Bağlamamışsınız. Kimdir ki bağlamamış? Mən sual verirəm. Bağlamışsınız. Kim deyir də bağlamamış? Mən sual verirəm sizə. Siz deyirsiniz ki... Sənə sualına mən cavab vermirəm. Vermirsiniz cavab. Oradan bildirdilər ki, Amid adlı şəxsdir burada. Siz qardaş kimsiniz burada? Qardaş, mən gəlmişəm bura heç kim. Mən burada... Ayyəti şəxs deyirsə, bura niyə deyirsiniz? Sənə nə lazımdır? Mən media nümayəndəsi, qardaş, milli məhzəsi. Yaxşı, nə işçilərindən... Niyə işçiləri icazəsiz belə əmək müqaviləsi işlədiniz? Sən içəri ne daxil olsun icazəsiz? Siz niyə işçiləri elə işlədiniz? Bizim neqativ halları anındaca qeydə almaq səlahiyyətinə malik. Az öncə Cənub Mebelin rəhbərliyinin Amid kimi adlandırdığı şəxs özü də itiraf elədi. Çalışdırdığı işçilərin mövcud əmək qanunvericinin tələbinə uyğun olaraq əmək müqaviləsiz halda işlənməsini belə deyək, dolayısı yolla etiraf elədi. Biz indi işçilərin İnanırıq ki, Abşeron rayon icra hakimiyyətinin cənab Abdin Fərzəliyev icra struktur rəhbərliyi aidiyyəti üzrə biz indi müraciət edəcəyik. Burada çalışdırılan işçilər nə üçün bu vəziyyətdə çalışdırılırlar? Azərbaycan Respublikasının müvafiq qanunvericiliyinin tələblərini pozurlar. Nə deyirsiniz qardaş? Hədə qorxu edəmişsiniz? Hədə qorxu eləmirəm, əki sakin içəri gir. Nə deyirsiniz? Səhət işinə başlayın. İşimizdir qardaş bu bizim. Amma sizin işiniz belə olmalı deyil. Siz o elə iş görülmür. Qanun var, qayda var. Belə mövzunu diqqətdə saxlayıcı dəyərli izləyicilər, qısa zaman kəsində inanırıq ki, Abşeron rayon icra hakimiyyəti struktur rəhbərliyindən bax bu yol kənarında səmayə mərasim evi ilə üzbəüz, şadlıq evinin üzbəüz bax burdakı mövcud neqativ hallarla dolu olan iş şəraitinə qarşı təhlükəsizlik tədbirlərinin görülməsi məqsədi ilə buraya təhkim olunacaqlar, aradan qaldırılacaq təhlükəli vəziyyət burdadır.